ayak üstünün. İzin ver gözünün yaşını silin. Bir daha ağlama şehit anası. Tökme yanağına göz yaşlarını. Qəlbimi dağlama şehit anası. Şehidler məsumdu, nurdu zinnəti. Susmayan vicdandı, coşan qeyrəti. Axı şehitlerin yeri cənnətdi. Ona yas saxlama şehit anası. Sevgini şehidin yaşına bağla. Ümidi kəbəni daşına bağla. Üç rəngli bayrağı başına bağla. Sən qara bağlama şehid anası. Şehid məzarları pirdi, ocaqdı. Vətən torpağında yanan çırağdı. Şehidlər ölməyib, diridi, sağdı. Ağlama, ağlama şehid anası.